Hörmətli izləyicilərim, bu günlər sizlərə Xırdalanda 7 saylı məktəbə yaxın 2 dənə ideal, çox ucuz qiymətə kupçalı həyət evi çəkib göstərəcəyik. Gəlin vaxt itirmədən gedək evin içərisinə doğru. Bu arada hava da çox soyuqdur, keçək evin içərisindəyik. Sizlərə bu soyuq havada ip isti, qəşəng bir dənə ürəyiniz istəyən ev tapmışam. 2 mərtəbə, 4 otaq, qiymət də çox ucuz qiymətə. Baxın, belə bir həyətyanı sahəsi var. Yerdən kürsülüdür. Bu hissədə yerləşir evimizin podvalı. Tam təmirlidir. Sənədləri də kupça. Evə daxil olduqda həyəti göstərdim, qəşəng səliqəli həyəti. Evə daxil olduqda belə bir qəşəng koridoru geniş. Girişdə sağda geniş bir dənə ürəyin istəyən qonaq otağı. Qonaq otağının genişliyinə baxın bir dənə. Evimiz qoşa daşla inşa olunub. Yəni çox super də qiymətdə çox aşağı qiymətlə. İzləmədə qalın, qiyməti də deyəcəm sizlərə. Burada evimizin yerləşir mətbəxi geniş ölçüdə, pəncərələrinin, bütün otaqların pəncərələrinin qarşısı açıqdır. Baxın, çox işıqlı, gün düşən bir evdir. Bu hissədə yerləşir evimizin hamamı, sanuzeli, tam təmirli. 2 mərtəbə 4 otaq. Bu qiymətə 2 mərtəbə 4 otaq yoxdur bazarda. Gəl zəhmət olmasa. Daxil olduq ikinci mərtəbəyə doğru. Burada istəsəz bir dənə şkaf da yığa bilərsiniz. Belə bir sahəsi var. Burada yerləşir evimizin yataq otaqlarından birincisi. Baxın, pəncərənin qarşısı açıqlıqdır, işıqlı evdir. Gəl zəhmət olmasa. Baxın, burada da ikinci yataq otağı. Otaqların ölçüsü əladır. Və sonda isə üçüncü yataq otağı. Bir dənə bu yataq otağının genişliyinə bax. Yəni çox idealdır da. Hörmətli izləyicilərim, evimizin yolla məsafəsi, Astanovka ilə məsafəsi 150 metrdir. Yolu çox yaxındır, 7 saylı məktəbə, böyük marketlərə yaxın. Qiymət isə 80 min manata bazarda, yəni belə bir şey yoxdur. Həqiqətən də yəni gəl bu evə sahib ol. Çox super evdir, 2 dənədir. Kim alsa Allah xeyrini versin. Hələlik bu qədər, izləmədə qalın.